Bir daha sizlərə təşəkkür edirəm. Dəyərli qonaqlar, bu günləri Balaxanam nənənin şərəfinə, onun insanların tüm anaların şərəfinə bir gözəl ana müqamı gəlir. Mən də gözəl bir şey səsləndirəcəm. Ey könül taxtımızın, ey könül taxtımızın sərvər sultanı ana, sənin uğrunda fəda eyləyərik canı ana. Zövq-ü cənnət mübarək üzünün seyri mənə. Neyn iləm? Neyn iləm gülşəni, gülüstanı, gülüzarı ana? Ana bir zövq-ü mübarəkdir, mələk xislətdir. Qədəmi ilə bəziyər, qədəmi ilə bəziyər alır-ı cənnəti ana. Ay Allah, bizim umrumuzda ağaqdın saçın qarələri. Qurban ağ tellərinin bir bir qurbanı alış özümün. Başımı yırtadı sana,
bu hınarada bir sen yoksa. Ayana yığılıp dosta aşına bu hınarada bir sen yoksa. Dönür hasret ayana göz yaşına bir sen yoksa. Ayana bana senden danışan o aziz hatıraları değerli kıymetli azizlerimiz, doğmalarımız basıram doğma teş bağrımda bir ayana sen yoksa. Bir gün gelir ayana ben de bu dünyadan köçerim. Yazılar o kara başlaşma bir sen yoksa. Yazılar o kara başlaşma bir sen yoksa.
kızlar razı var olsun.